Stüdyosunda. Bugünkü verişimizin müzakirə mövzusu hərbi vəziyyətdə informasiya təhlükəsizliyi məsələsi olacaqdır. Verişimizin mövzusuna keçməkdən öncə stüdyomuzun qonağını sizlərə təqdim edirəm. Bugünkü verişimizdə mövzumuzu müzakirə etmək üçün stüdyomuza dəvət etdiyimiz qonağımız İlqar Məhərrəmlidir. Müstəqil etsizlər. İlqar Məhərrəmli, hoş geldiniz. Hoş gördük. Hoş gördük. Salam verirəm. Əziz tamaşaçılar, bildiyiniz kimi Azərbaycan xalqı çox, belə demək mümkünsə, ciddi bir dövrü yaşayır, yəni vətən müharibəsi dövrünü yaşayır. Artıq bu dövrdə bütün resurslar, ölkəmiz, xalq və dövlət yumruq kimi birləşərək 30 ilə yaxın işğal altında olan vətənimizin azad edilməsi uğrunda savaşa başlayıbdır. Və bu savaşda hər bir vətəndaşımız Azərbaycan ordusunun yanındadır. İlk öncə onu xatırladım ki, tarix boyu bütün müharibələrdə, istər ədalətsiz, istər işğalçı, bütün müharibələrdə hərb meydanı ilə yanaşı informasiya təhlükəsizliyi, informasiya müharibəsinin özü müharibənin talihində çox mühüm rol oynayırdı. Bu istər birinci və ikinci cihan savaşları, dünya müharibələri dövründə istər ondan əvvəl lokal, məhəlli müharibələrdə də belə olubdur. Ona görə də biz bugün çox vacib olan, belə deyək, ictimaiyyətimiz, vətəndaş cəmiyyəti içində, həm də dövlətimiz içində çox vacib olan informasiya təhlükəsizliyi məsələsini müzakirə edəcəyik. Bu baxımdan demək, Azərbaycanın informasiya təhlükəsizliyinin təmin olunması yetərlidirmi və yaxud da daha hansı vacib addımlar atılmalıdır? Bu məsələni qonağımızla birgə müzakirə edirik. İlk öncə İlqar müəllimə istərdim bu sualla müraciət edeyim. İlqar müəllim, internet resurslarına tətbiq edilən, yəni hərbi vəziyyət elan edildikdən sonra məhdudiyyətlər bildiyiniz kimi bir mənalı qarşılanmır. Bəzi insanlar deyir ki, yox, bu məhdudiyyət olmamalıdır, tam əvvəlki müharibə başlamazdan əvvəlki dövrdə olduğu kimi davam etdirilməlidir. Bəziləri isə bunu tamamilə anlayışla qarşılayır və bildirirlər ki, bu hökmən vacibdir. Bununla bağlı fikirləriniz maraqlıdır. Buyurun. Çox sağ olun, Rəsim müəllim. Sualınıza görə mən də salamlayıram tamaşaçılarımızı. Müharibənin özünün qanunları var. Hər bir dövlətin qanunları olduğu kimi, müharibə dövründə dövlətin qanunları fərqləşdirilməlidir. Ciddi hərbi rejimə keçir. Bugün əlbəttə ki, Azərbaycan Qarabağ savaşına qalxarkən, sentyabrın 27-dən başlayarkən, ilk növbədə informasiya məsələlərini ciddi şəkildə mübarizə müzakirə etdi və çox düzgün də addım atdı. Yəni, bizdə əslində internet adlanan, yəni bu müasir texnologiya tamamilə ləğv edilməyib. Qismən məhdudlaşdırılıb. Qismən hansı sahələrdə məhdudlaşdırıldı? O sahələrdə məhdudlaşdırıldı ki, orada kifayət qədər dezinformasiya gedə bilər. Azərbaycan haqq hissi uğrunda, torpaqlarını azad etmək uğrunda apardığı mübarizə yanlış şəkildə təbliğ edilə bilərdi. Bu baxımdan hesab edirəm ki, Azərbaycan dövləti və bu sahəyə məsul olan dövlət qurumları çox düzgün, yetərincə düzgün qərar qəbullədilər və xalqımızın böyük əksəriyyətə inandırım sürəsi mənim. Çox böyük əksəriyyətə əhalimizin çox müstəq qarşılıq, çox anlaşıqlı qarşılıq. Burada kimsə desə ki, anlaşıqsız qarşılıq, kimsə desə ki, bu çox çünki işlə ola bilər, ola bilər. O da təbii ki, yetərli olmaz. Böyük əksəriyyətini çox onu anlaşıqlıq. Təbii bilədir. Amma bir məsələ də var. Bəzən bu argumenti gətirirlər ki, ona görə yox ki, ya, tamam sərbəstlik verilməlidir. Amma bəzən buna belə bir argument gətirirlər ki, ermənilər sosial şəbəkədə fəallaşırlar, anti-təbliğat aparırlar Azərbaycan əleyhinə, bizdə də açılım olsun ki, biz də ona cavab verə bilək. Və bununla bağlı. Bilirsiniz, bugün o cəhətdən qalsaq, yübət də dediyim kimi ki, internet informasiya tamamilə ləğv edilmir ki, bizdə qismən məhdudlaşdırılıb da, müəyyən qədər informasiya var, sosial şəbəkələrə girmə halları var, orada düzgün informasiyalar görülür və gedir və heç kəs deyə bilməz ki, bizdə informasiya tamamilə kəsiliyor. Elə bir hal yoxdur. Bir daha deyirəm, əslinə qalsa,
biz o kadar düzgün indiki tarafta, o kadar düzgün informasyon aparmalıyız, o kadar düzgün tebligat aparmalıyız ki. Halkımız hani bilsiz, mesela muharebenin iki büyük mühim siyaseti var da, informasyon siyaseti var, harbi cephe var. Harbi cephede sözün harbisine değil. Muharebenin galebe çalması, başlıca 60%, 65% yüksü informasyon muharebesi, informasyon taşıyıcılarının üzerine düşür. İnformasyon veren insanların üzerine düşür. Bu bakımdan bir daha diyorum, Azerbaycan devleti fikir verir. O kimse değil, sizin de böyle değiller ama Türkiye kimi büyük bir devlet, aynı zamanda bugün Azerbaycan hak güçlünün yanında olan ülkeler, ben onları o kadar sabırlamak istedim, bir canımıza bilir. Evet. Ukrayna var, Pakistan var, Türkiye evet. var vesaire, öyle mi? Almanya var, İtalya var. Bu kimi ülkelerde Azerbaycan hak gücü çok düzgün şekilde, çok doğru ve dürüst şekilde bütün dünyaya kendi ergenin vesaire düzgünle sistemli şekilde kaptırılır. Burada yani öyle de toplanmak lazım diyor. Bana da gerekli, yani o fikirde olanlar ki, yok, eğer informasyon gerek, internet tamam artık olaydı, biz de öz fikrimizi diyerdik. Burada çok ya da dezinformasyon halları olardı, değil mi? Şimdi bakırsınız mı, bizim cemiyette ağır değişler giden bir megamda neçe neçe hoşa gelmez, negatif hallar da olur. Öyle mi? İçeride olabilir, ben demiyorum, olabilir. Düşmenin muhtelif ilgisimli tebegeleri, informasyonları öz dahilimizde, öyle mi? Faaliyet gösterebilir ve onlar dezinformasyon yaradır. Halkımızın öyle diyeyim de Karabağ uğrunda giden dövüşlerde müstakam mübarecesini gelebesine kölge salabilirdi. En azından Gence meselesinde kölge salabilirdi. Öyle değil mi? Böyle diyeyim de ikilerimiz bari de kölge salabilirdi ve serverlahı. O bakımdan bir daha diyelim ki çok üzgün. İrem Ali, gel mübarekeli yanaşa. Bu İkinci Dünya Muharebesi dövründe bilirik ki internetler yok idi de o vakti. Almanlar tebligatını yapardılar. Hatta Bakı ve Azerbaycan Mazok'a gelip çatanda buralara teyareyle bütün gündürürken garajalar atırmışlar. Ve o garajalarda onlar ahaliye müracaat edildiler ki Alman hükümeti size bildirir ki aldıktan sonra o arazilerde yine hayatı zaharına devam ediyor. Bir de düşman tebligatı. Ama şimdi daha o garajalara ihtiyaç yoktu. Şimdi birbaşa demek internet resimlerinden istifade etmeyle bu Ermeniler, düşmanlar, eski taraf. Bu bakımdan en çok istifade olunan sosyal şebeke de mekansızdır, Facebook'tu da. Facebook var, LinkedIn var, Twitter var vesaire vesaire. Çok o şebekelerde orada demek düşman çalışır ki bizim cemiyete tersini göstersin. Mesela elementer bir şey değil, ailenin savaklı ve savaşsız hissesi. Ağıllı ve böyle deyelim böyle ağıldan o kadar da o kadar da kamil ve yetkin olmayan hissesi var. Ve bu hisseye karşı böyle deyelim tabaka, daha çokluk tabaka olan hisseye neyle tasir edirler bunlar? Neyle dezinformasyonlar vermekle? Suriye'de tutak ki o katliamları götürüp Qarabağ adıyla vermekle bizim ahalide bir saçkınlık yaratmak ki. Aslında öyle Gəncə və Mingəçevirə dinç yaşayış məntəqələrində ermənilərin hücumları da aslında o belə demək mümkünsə əhalidə saçınlıq yaratmaq məqsədi daşıyırdı. Bu baxımdan, yəni sosial qəbəklərdə biz necə hədəfi hansı istiqamətə yönətməliyik, necə hədəflənməyik, əhalimizə nəyə başa salmalıyıq ki, necə davranmaq lazımdır? Çox soruldur. Deməli, doğrudan da günlərin qeyd etdiyimiz kimi uzun tərəf düşmən bütün belə deyəndə ruhsatlara əl atır, hər yerə əl atır ki, təki Azərbaycan xalqının içində o əhvaruhiyyəni öldürsün, o belə deyəndə o seviz əhvaruhiyyəsini öldürsün, öz hakimiyyətinə qarşı qaldıra bilsin və s. Bunu elə o Gəncəyə edilən hücumun arxasında Mingəçevirə edilən, nə demək, hətta Bakıya atılan, Kürdəmirə atılan o müəyyən raketlər bir başa ona hesaplanmıştı ki əhali taşkınlık yaratsın, ruh düşkünlüğü düşsün. Bakarsın biz indi bilirsiniz ki müxtəlif rüsvan programlar var, VPN deyirlər onun adına. Müxtəlif VPN'lerden istifade edilir ve bu VPN'lerin müəyyən qismi yəqin ki düşmənin təsiri altındadır, Ermeni lobbisinin təsiri altındadır ve bu VPN'lerin müəyyən hissələrində bir dövüşdən yazırlar ki aha Gəncə nə bilir falan, öyle değil mi? Aslında
bugün bizim ne edebileceğimiz, edebileceğimiz ondan ibarettir ki, resmi devlet kurumlarının, resmi müdafiye nazirliğinin verdiği, yani tamamıyla dedikleştirilmiş, tüzgâhtan kesilmiş informasyalarından istifade edip, biz istimata yaymalıyız ki, hiç de bu müeyyen detayın programlarında gösterilen fikirler hakikate uygun değil. Siz yaklaşık düzgün vurguladınız. Düşman bugün öz acizliğini neyle örtbastırılır? Yani aslında bizim halk arasında yok. Öz Ermenistan kavgının karşısında böyle göstermek istiyor ki Suriye'deki hastaları neyin şekil gösterildi? Üretmen değil. De Karabağ muhabbetinden şahsı bunların kocalıklı zaten geldiği yerleri. Hatta hatta siz o halde getirip çatırırlar ki kendi hastalarında iki defa siz bizim yakmış insanlarımızı, yukuda olan insanlarımızın raket arzasına tuttuk. Gösterin vermesin, Ermeni kazına gösterilir. Dünyaya gösterilir ki, kazandığında Azerbaycanlar böyle vesilelerle vesaire vesaire. Hatta iş o yere katılıyor. Bakın benim, bilmem bakmışsın da son zamanlar meraklı bir Ermeni mesbatında informasyalar gelir. Bunu ben Rusya mesbatında da eşitliyim. Dünya Azerbaycan'ın ordusunun tersibinde meryem muntular, türlerden, insanlardan ibaret cevap verecek çok yakın cevap verdi onlara. Azerbaycan ordusu, müzaffer ordudur. Azerbaycan ordusu tam her taraflı harbi talim kesmiş bir ordudur. Bugün Azerbaycan ordusunun kifayet kadar, ben rakam demek istemiyorum, kifayet kadar canlı kuvveti var ki öz korkaklarını işgaldan azat etsin. Böyle bir kudretli devletin, böyle bir kudretli ordunun elbette ki ya kenardan muzlu getirmeye ihtiyacımız yoktur. Ya onlara kuvvet demeye manevi desteğe ihtiyacımız var. Bizim değerli, manevi, bizim manevi desteğe ihtiyacımız var. Ve bizim Azerbaycan informasyon belediyesi mekanı o hislerde çok düzgün gruptur. Hem Türkiye üzerinden çok düzgün gruptur, hem Avrupa üzerinden çok düzgün gruptur, hem Serb üzerinden çok düzgün gruptur ki bugün Azerbaycan hak hesabından mübarecek varız. Bugün Azerbaycan'ın mektedi ne diyorsunuz, biz ne deriz? Biz döne döne o ifadeni, o fikri bir daha işlediriz. Biz dünyada insan kanı sökmek istemiyoruz. Biz 20. asırın harbi teknolojisine, muasir harbi teknikasına yiyelenmekten mektedimiz insan öldürmektir. Korkak işgal etmektir. Bizim bu hakta hiç düşünme de bilmeriz, düşünmürüz de. Biz insan katili değiliz. Biz o teknikaları ona göre sevk etmişiz, ona göre onları alıp yırmışız ki biz teröre karşımda harbi hedefleri vurarak biz adaletin müdafiyesini esas götürürüz. Burada da çok tersiz ki birçok Avrupa inşaat etmiş ülkelerin mesbuatlarını izleyiriz biz. Ben çok tersiz ediyorum ki bazı mesbuatlar, hatta tanınmış mesbuatların içinde çok geri zekalılık hüküm sürür. Hristiyan, Müslüman sözleri sağlanır. Yani burada da tabii ki Ermeni barmağı var ama mesela Fransa 24 kanalı var, meşhur telekanaldır. Ali Başkomandan'dan müsaade götüren de o müxbir Fransız kızı, özünün o nohu dağılığına güya Ali Başkomandan'dan ne kadar bir kafasını alıştırır. Yani bunlar mı? Biraz yedir. Türkiye'den ne kadar drone almışsınız? Ona çok güzel bir cevap verilmiş. Kifayet kadar aldı. Yani hayır bildirmedi. Ve bu şeyler de var. Öyle değil mi? Bilirsiniz yine de diyorum hep bugün. Dünya hepsi baştan ayağa hak kadarına tarafında dur. Tabii. Eğer dünya hak kadarı tarafında olsaydı, beni hak teşkilatlar hak kadarı tarafında olsaydı, arasın benim. Bu vekete gelip sen mi dünya? O kuzil değil, çok yumurta. Bu vekete gelip sen mi? Düşmezdi, düz mü? Yine bir daha diyelim, dünyanın özür günlerin haksızlık içerisinde can verir. Dünyanın böyle dönemde azap nefes almaya, insanların sıradan yaşamasına mani olan sebeplerden en başlıcası da öyle, dünyanın bütünlükte o beynelhak teşkilatların sözlükte hak ve adalet tarafında olmasından ileri gelir. Kim ne diyebilirsin? Kim ne danışır danışsın? Azerbaycan hak ve adalet yolundadır. Ne bahsedelim? Buradan da devam ederiz. Biz bir başa. Bugün o hakkın yanında olmayan, hakikatin yanında olmayan devletlere fikirlere, Ermeni'nin yanında olan devletlere fikirlere, meğer onlar teröre maruz kalmışlar mı? Fransa maruz kalmış mı? Almanya maruz kalmış mı? Rusya özü defalarla
teröre karşı mübarizedir. İnformasyonumuzda o üzerinde köklenirdir. Tamamıyla doğrudur. Bir mesele de düşman kestiyatıyla bağlıdır. Bilirsiniz, kestiyat, eksikestiyat müharibə dönemində həddən artıq vacib bir mərhəliyə qədəm qoyur. Bu günləri erməni kestiyatı biz deyə bilmərik ki, yatıbdır. Kifayət qədər, demək, çalışır ki, daha çox informasiya toplasın. Və bu baxımdan həm internet resursları, həm də telefon şəbəkələrinin özü, bəzən vətəndaşlarımıza mesajlar gəlir. Bilinmeyen ve hatta harici nömrelerden. Bak bunun özünde aslında düşman kestiyatının eli var bu meselede. Neyi öğrenmek istiyorlar? Demek bu mesele de çok doğrudur. Tabi ki muharebe gelen ülkede her iki devletin eksik kestiyatları istiyor. Bu normal. Ama çok sağ olsun bizim devlet tehlikesi hizmetinin emeklisler ki çok ayıp sayıqdırlar bu seyirte. Hepsinden ziyade. Hem ister informasiya, radiyat ve teknolojisini idare edenlerdir, hem hüquq mühafizə organlarımız o kadar ayıp sayıqdırlar ki, onlar çok asanlıkla tezliyle tutup terasizleştirə bilirler. Mesela tersef bu yakınlarda bir neçen defa meyilesine müraciət edildi ki, evet, mənə zəhz geldi, dediler ki, filan kestem, dedim ki, mən orada olmadan, mesela bu rayonda olmam. Bu dediler, ben de bunu bile söylemek insanlarımız basit kıran, kaçırlar. Ama tez bir zamanda bizim devlet tehlikesi hizmetinin emektaşları o kadar ait sayıştılar ki, bizim bazı organlarımız o kadar ait sayıştı ki, vaxtında onları tutup zararsızlaştırabilir. Düşman kestiyatını vaxtında zararsızlaştırmak iktidarında gücünde olan bizim devlet hizmet organlarımız var, tehlikesi hizmet organlarımız var ve biz onlara da derin minnettarlığımızı bildirdik ki, en ağır vəziyyətimizdə döyüş gedən bir ölkədə, müharibə gedən bir ölkədə stabilliyin qorunub saxlanmasında düşmən kəşfiyyatının üstümüzə daha dərinliklərə daxil olmasının qarşısını çox asanlıqla və çox mətliklə alırlar. Tamamilə doğrudur. Həm də onlara ictimai dəstək də var. Çünki bir ölkə Azərbaycan cəmiyyəti heç zaman olmadığı qədər yumruq kimi birləşirdi. Və bir məsələ də elə bundan doğan məsələdir. Hərbi vəziyyətin elan olunması bəzi adamlar üçün belə qaranlıq qaldı. İndi istəyərdim onu aydınlıq gətirək bir yerdə elə. Məsələn, düşmən kəşfiyyatçıları bəzən elə olur ki, yəni Azərbaycan dilini tərtəmiz bilmiş adamlar olur da, bunlar sürürlər dərinliklərə doğru informasiya toplamaq üçün. Və ən çox da tezə vaxt elənir bu, elənirdi. Əvvəlki dövrdə də. Yəni, bu ateşkəs dövründə, bu əvvəlki dövrlərdə. Və bu günləri, bu hərbi rejimin tətbiqi onun qabağını xeyli alır, elə deyil mi? Baxın, 9-dan sonra artıq qaranlıq səndə kimisə çöldə tutdu, ondan sənə tələb eləmək olur. Və bu zaman kəsək istəyirik. Biz bir daha deyirik, torpaqlarımızı terrorçulardan təmizləyirik. Terrorçulara dəstək olan, daha olan Ermənistanın cinayətlər hərbi siyasi rejimi ilə mübarizə aparır. Biz ya bu gün problemimiz Ermənistan xalqıdır, ya Ermənistan dövlətidir. O dövləti vaxt biləmiş terrorçulardır. Təbii ki, terrorçuların kəsbiyyatçılar var. Belə bir vəziyyətdə əlbəttə ki, terrorçularla mübarizə aparan bir dövlətdə hərbi rejim tətbiq edilməlidir. Hərbi rejim tətbiq edilib fikir verirsiniz mi ki? Amma bizim Rusiyanın bütün ərazilərində məsələn, belə deyim də, komendant qadı tətbiq edilmir. Müasir rayonlarımızda, komendant şəhərimizdə, İri şəhərdə, Bakıda komendant qadı tətbiq edilibdir. Bir də, bu da əlbəttə ki, ondan ileri gəlir ki, yəni o kəsbiyyatı, düşmən kəsbiyyatının asanlıqla üstümüzdən nüfuz etməsinin qarşısını alsın. Bu da bir daha deyirəm, çox asanlıqla alınır, çox mərkliyiniz. Çünki bir daha deyirəm, Azərbaycanın xidmət organları çox peşəkar təlim görmüş, peşəkar savaş görmüş insanlardır. Vətənpərvər insanlardır. Şükürlər olsun ki, Azərbaycan xalqının təhlükəsizliyini təmin edən xidmət orqanlarının içərisində qeyri, belə deyim də, o tarafa xidmət edə biləcək qüvvələrə rastlandırır. Demək olar ki, bu da onun gücüdür. Da, götürüb tamamilə doğru. İlcanım, bir çox vacib bir məsələ var. Bugün insanlar bəzən taşbaş qalırlar. Bəzən bu xainlər, satqınlar barədə sizə elə gəlmirmi ki, bu erməni tərəfdən atılmış tüyüqdür da, belə deyək, sözdür. Mən inanmıram ki, qanında Azərbaycanlı qanı olan kimsə erməniyə xidmət edə bilər. Bəzən belə informasiyalar yayılır ki, ay, tərtərdən, ay, nə bilim, haradan neçə dənə erməniyə istəyən adam tapıblar. Yəni, buna münasibət. Valla, bizi, ben Özrail'in kızı da o günü seyirden etmişim. Hatta
seçimle mübarekatın mı var? Ya çocuğu götürmüşse biri olabilir. İntrigalar, intrigalar, şahsi düşmençilik var. Şahsi düşmençilik getirip o herkese çıkardıktı. Ben size bir şey diyeyim, ben hem de Göksel'de İctimai Nezaret Komisyonu Sadır Mavi'nin daha çok İctimai'den ilişkisi olan insanı hüquq müdafiye yapmış. Hüquq müdafiye yapmış aynı zamanda. Ve böyle hallarla çok çok izlettirik. Ve adı seçilen adamları yani kısa bir müddet ərzində araştırırıq, görürük iş başındadır. Bir de özünle de söhbət edirik, özüne de təcrübli gəlir ki, deyir mənim, mən elə, mən özüm de eşittim ki, mənimle götürüb aparıblar, təhlükəz və s. və ilaxı, belə Allah. Əslində qasa yenə deyirəm, bütün bunlar hamısı nədən irəli gəlir? Bütün bunlar hamısı, belə deyim də, bir-birinə qarşı daxili intriqa, daxili çəkişmədən gəlir. Şuursuzluqdur. Onda, inansız qasa mən, onda miqdarı çox azdır, həddindən azdır. O qədər azdır ki, o böyük Azərbaycan cəmiyyətinə və Azərbaycan xalqının belə deyim də, döyüş əhval ruhiyyəsinə, qələbiyə hesablanmış əzimkarlıq ruhuna təsir edə bilmir. Məsələn, istəsələr təsir edə bilmir. Bizim millətin milli xüsusiyyəti var. Biz, bax, bu müharibə dövründə də bir daha əmin olduq ki, bizim millət yaxşı millətdir, qeyrətli millətdir. Amma bizim millətdə bir xüsusiyyət var ki, kişilər çox vaxtı, yəni qeybət eləyəni tarixən kişi saymayıblar bizim millətdə, bizim dədə-baba qaydalarımızda. Ən çox arvatlar arası söhbətlərdə belə şeylər yəni yayılır belə və bunun da təbii ki rəsmi qaydada demək informasiyaya inam istiqamətində verilən informasiyalar elə bil ki onun qarşısını önləyir. Və bir məsələ də çox maraqlıdır ki Müdafiə Nazirliyinin verdiyi rəsmi informasiyalar bu günləri indi bilmirəm nə dərəcədə kimləri qane eləyir amma şəxsən mənim fikrimcə Cəbhət bölgəsindən verilən rəsmi informasiyalar yetərli informasiyalardır. Evet. Kifayət qədər yetərli informasiyalardır. Amma bir şey də var ki, demək, informasiyaların, yəni informasiya təhlükəsizliyinin qorunması öz yerində bəzi kanallarımızda çatışmazlıqlar iradları bildirilir. Biz eşidirik də cəmaatı. Xüsusilə, məsələn, Bakıdan yayımlanan kanallarımızda bəzisində belə baxırsınız ki, adekvat olmayan mövzular çıxarılır, müzakirə olunur. Bilmirsən, bu savadsızlıqdan irəli gəlir, yoxsa nədən irəli gəlir bu? Məsələn, bugün hər şey vətən üçün, hər şey cəbhə üçün cəmləşdiyi bir dönəmdə baxırsan ki, bir ali məişət şey çıxardırlar televiziyada müzakirə. Heç məşdubalı söz olmasın, hənanın yeri deyil. Bunu saxlayın, yəni müharibə dövrünə uyğun şəkil olmayan belə deyək də, mövzuların müzakirəyə çıxarılması zənnimcə məqbul deyil, elə deyilmi? Siz necə yanaşırsınız onu? Birisi bu uzun müddətdə Azərbaycan cəmiyyətində, belə deyim, informasiya cəmiyyətində böyük bir bəlayə çevrilibdi sanki. Bizim müəyyən televiziyalarımızda fikir verin, daha çox vətənpərvərlik mövzusunda gedən verilişlərdən daha çox, belə deyim də, ya seriallara üstünlük vermişik, ya müxtəlif şov xarakterli verilişlərə üstünlük vermişik. Bu da əlbəttə ki, vətəndaşlarımızda zaman keçdikcə vətənpərvərlik əhval-ruhiyyəsinin yüksək səviyyədə olmasına mənfi təsir göstərən hallardan biri olubdur. Var, elə hallara bu yaxınlarda da rast gəlmişəm. Hətta adını çəkməzdim, istəmirəm adını çəkim. Məşhur telekanallarımızın birində, mən bərbaşdan deyim ki, mən birinci Qarabağ döyüşlərin iştirakçıyam. Orada bu mövzular söhbət ediləndə xoşa gəlməz fikirlər səsləndirildi ki, güya birinci Qarabağ döyüşün döyüşçüləri, əskərləri orada daha çox, nə bilim, qənimət əldə etmək üçün gedir. Və təxminən bu şəkildə mənə gəl ki, o böyük səhvdir, həddindən ziyadə böyük səhvdir və bizim istər-istəməz inciyirik, xətrimizə deyək ki, axı biz həmin vaxtı vətən uğrunda mübarizəyə qalxmışdır. Biz onda universitet tələbəsi idik.
biz hamımız vətən üçün qalxmışdı. Sadəcə olaraq bizim əmin vaxtı haqq səsimiz bu ədalətsiz dünyada eşidilmirdi. Bəli. Bizim Xocalı harayımız eşidilmirdi, bizim Şuşa faciəmiz eşidilmirdi. Bizim o xatırız, yəni bir çox rayonlarımızın Sumqayıt faciəsimiz və s. bunlar heç biri eşidilmirdi. Bunların hamısının arxasında Rusiya kəşfiyyatı, Rusiya informasiyası durmuşdu. İndi yəni biz o uğurda mübarizə aparırdıq. Təəssüf ki, bu cürə siz dediniz kimi verilişlərdə çıxan insanlara da rast gəlir müəyyən. Bu da yenə də deyirəm ha, xalqın bilsiz Rəsim əlim. Birliyini pozmağa yönəlir. Elin gözü tərəzidir. Bəli. Bizim Azərbaycan xalqı ağı qaradan seçmək çox gözəl bilir və bacarır. Ola bilsin biz hardasa demirik, söz demirik, fikir bildirmirik. Amma biz gözəl görürük. O bir gözəl bir Nəsrəddin Tusidədir gərək ki, gözəl bir məsəl var, gözəl bir üzr istəyirəm deyim. Bəli. Deyir ki, ədəb sayısa da məclisdə susmaq, məsləhət zamanı danışmaq gərək. İki şey insana nöqsan gətirib, yersiz susmaq ilə yersiz söz demək. Yeri, bak, bu məqam odur. Bugün elə hallarla üzləşirik ki, orada yersiz susmaq olmaz. Nə qədər ədəb sayısa da, susmaq, dinməmək nə qədər bizim xalqımızın mentalitetinə uyğun olsa da, amma yeri gəlsə, yeri gəldikcə, o cürə halların, negatif halların, xalqın, belə deyim də, əhval ruhiyyəsinə mənfi emosiya gətirə biləcək halların qarşısını almaq üçün çıxışlar etmək, fikir söyləmək mənə gəlir ki, çox düzgün fikirdir. Burada susmaq ən azından vətənə qarşı, qələbəmizə qarşı bir kölgə salmaqdan başlayır. Tamamilə doğrudur. Ən çox məsuliyyət də burada ziyalılarımızın üzərinə düşür, elədirmi? Bəli, bir mənalı şəkildə. Bəli, çünki oxumuş, dünya görüşlü insanlar digərlərindən fərqli olaraq insanları düzgün yola istiqamətləndirməlidir. Bu baxımdan, xarici diasporanın, xüsusilə müharibə dövründə rolu çox böyükdür. Bax, sizcə xaricdə yaşayan vətəndaşlarımızın, bax, bu informasiya müharibəsində rolu nədən ibarət olmalıdır? Əlbəttə ki, onların ən böyük rolu həmin o yaşadıqları ölkədəki xalqlara Azərbaycan haqq işini çatdırmaqdan ibarət olmalıdır. Onlar da çox düzgün qururlardır. Yəni, onların da orada işlərini düzgün qurmasının səbəbi başlıcıdır. Azərbaycan dövlətinin xarici diasporasını, yəni biliriz, xaricdə öz diasporu deyirsiniz, onu düzgün qurmasından irəli gəlir. Azərbaycan dövləti, indi baxmayaraq düzdür, başa düşürəm, zaman-zaman axsamalarımız olub, problemlərimiz olub. Azərbaycan dövlətinin maliyyə dəstəyi bugün xaricdə yaşayan Azərbaycanlarımıza elə köklənib ki, onlar öz təşkilatlarını yaradıblar. Elədirmi? Onlar öz qurumlarını yaradıblar. Onlar, məsələn, Almaniyada yaşayan Almanlar, Fransada yaşayanlar və s. Ara-ara Avropa ölkələrində, Şərq ölkələrində yaşayan bizim, o belə deyim də, ziyanlı təbəqəmiz, diasporumuz orada geniş işlər apara bilirlər. Mənə elə gəlir ki, elə bu müharibədə hazır ki, bizim haqq işi uğrunda, yenə də deyirəm, əslində biz müharibə aparmırıq. Bu müharibə deyil, əslində biz terrorçulara, terrorizmə qarşı mübarizə aparırıq. Müharibə tamamilə ayrı. Biz mübarizə aparırıq, sadəcə olaraq mübarizədə... Rusiya Çeçenistanına nətər antiterror əməliyyatı aparırıq. Antiterror əməliyyatı aparırıq. Biz də antiterror əməliyyatı aparırıq da, biz də var ki. Əlbəttə ki, xaricdə yaşayan həm vətənlərimiz də sağ olsun, minnətdar olar da bu televiziya vasitəsilə onlara da öz minnətlarımızı bildirik ki, çox yaxşı iş görürlər. Tamamilə doğrudur. Mən xarici mətbuatı izləyirəm, İlqəm əlim. Xüsusilə xarici informasiya agentliklərində artıq 90-cı illər deyil. Düzdür, məsələn, tutaq ki, 5 məqalə erməninin tərəfini tutmağa yönəlsə də, onun içərisindən ən azından bir 2 məqalə artıq obyektiv şəkildə Azərbaycanın mövqeyini qoyur ortaya. Bu, yaxşı cəhətdir. Yəni, artıq müasir dünya 90-cı illərdəki, dövrdəki kimi deyil. Bildiyimiz kimi artıq informasiya axını üçün kifayət qədər resurslar formalaşıbdır. Məsələn, Azərbaycanlıların yaşadıqları ölkələrdə öz ölkələrinin mənafiyinin müdafiəsi üçün kifayət qədər savadlı və potensial hissə formalaşıbdır. Həmin ölkələrin dilində, məsələn, biz bugün görürük, Fransada, Avropanın digər yerlərində, Almaniyada savadlı insanlarımız var, Azərbaycanlılar var. Onlar həmin ölkənin dilində lazımı müraciətlər də eləyirlər, lazımı fikirlərini də bildirirlər
Və ən əsası da, məsələn, tutaq ki, Rusiya telekanalları. Bilirik də, birinci Qarabağ savaşında Rusiya mətbuatı tamamilə Azərbaycanın əleyhinə köklənmiş və yönəlmişdir. Amma bir günlər hətta Rusiya politoloqlarının özünün içərisində artıq obyektivliyi, ədaləti, düzgünlüyü dərk edən jurnalistlər var. Və bu da əslində, yəni, beynəlxalq səviyyədə informasiya mübadiləsinin nəticəsi kimi haqqın, ədalətin artıq kölgədə qalmamasına şərait yaradır. Və bir məsələ də maraqlıdır ki, bu informasiya toplanması ilə bağlı bilirik ki, qaydalar və qanunlar, beynəlxalq qanunlar da var, ölkələrin özlərinin qaydaları da var. Və Azərbaycanda da jurnalistika ilə bağlı akreditə qanunları, müəyyən fəaliyyət qaydaları var. İstənilən yerə jurnalist tutaq ki, elə burnunu soxub tutaq ki, eləyə bilməz. Xüsusilə işğal altında olan torpaqlarımıza, bax, biz çox rast gəlmişik. Bununla bağlı necə tənzimləmə var sizcə? Məsələn, bilirik ki, bizim Xarici İşlər Nazirliyində qara siyahı deyilən bir siyahı var, bu normaldır. Nəinki jurnalistlərin, hətta xarici dövlətlərin, rəsmi nümayəndələrinin, adi vətəndaşlarının, şirkət rəhbərlərinin, parlament üzvlərinin işğal olunmuş əraziyə gəlməsi qadağandır. Bu tək bizdə deyil, Gürcüstanda da elədir, Moldovada da elədir, işğal altında, yəni işğal faktoru olan ərazilərin hamısında belədir. Və əgər Azərbaycanın icazəsi olmadan İşğalçı Ermənistan tərəfdən Dağlıq Qarabağa girən jurnalisti nə gözləyir? Və yaxud da girən tək jurnalist deyil, digər tutaq ki, rəsmi, qeyri-rəsmi nümayəndələri nə gözləyir? Buyurun. Bildim. Xatırı sizlə rəsmən bu yaxınlarda Almaniyanın hansısa bir siyasi partiyasının bəli. Deputat nümayəndəsi, Bundestagın nümayəndəsi. Rusiyanın dumasından gəlmişdi və Almaniyada çox, yəni bizim orada olan diasporun səyi nəticəsində Almaniya hökuməti çox gözəl bəyanat verdi ki, həmin o siyasi partiya Almaniyada çox cüzü yəni insan qrupundan ibarətdir və Almaniyada hələ də reytingli bir siyasi partiya deyil olar ki, Almaniyanın xarici siyasətinə, Almaniya dövlətinin siyasətinə nüfuz etmiş olsun. Var da, indi bu hər dövlətdə var. Dəxli yoxdur, adi vətəndaş da gəlməyə ixtiyarı yoxdur. Başa düşürəm mən sizi, bilirsiniz. Bunun da qarşısını görürsünüzmü ki, bugün sentyabrın 27-sindən başlayan açıq hərb cəbhəsi təmizləmə əməliyyatında, terrordan təmizləmə əməliyyatında Azərbaycan televiziyalarının və informasiya yayan qurumların müxbirləri əsasən Dağlıq Qarabağ regionunda onlar hamısı o qədər düzgün və gözəl tənzimləniblər ki, bizim Müdafiə Nazirliyimiz tərəfindən, bizim hüquq mühafizə orqanlarımız müraciət eləyin. Eləyiblər də, onlar da çox düzgün, dürüst informasiya verirlər xalqımıza. Sağ olsun, onlara da minnətdarıq. Qaynar nöqtələrdə olurlar, gözəl də informasiya verirlər. Bəli. Və sadaladığınız o xarici jurnalistlərin də mən sizi inandırım ki, həm qeyri-rəsmi nümayəndələrində yerində yaxşı cavablarını da verirlər olar. Onların apardığı anti-Azərbaycan təbliğatına çox dürüst cavab verə bilirlər. Bu da nədən irəli gəlir? Azərbaycan dövləti bir dövlət olaraq o qədər düzgün və dürüst şəkildə, o qədər qanlıqla hazırlanıb, planlı hər şey. Planlı, həm həb sahəsində hazırlanıb, həm xarici diaspor sahəsində, həm daxilə hesablanıb. Bilərmi? Daxili vətəndaşlarımıza həm oradakı informasiya o qədər dəqiqliyi ilə, həm kəşfiyyata qarşı o qədər dürüst və dəqiq hesablanıb ki, bəli. Burada mən inanmıram ki, nəsə bir nöqsən tapılsın. Mən üzr istəyirəm, müharibə 27-sindən başladı. Bir həftə keçmişdi, Fransanın Le Monde qəzeti var. Onun bir müxbiri fotomüxbirlə də. Çox qəribədir ki, fotomüxbir də Yadullazadə, yəqin bəlkə İran Azərbaycanlısı. Olar. Fransızın yanına düşüb gəlmişdi işğal olunmuş əraziyə. Orada da haradasa bomba düşmüşdü, nəsə bunlar yaralanmışdı. Əslində, erməninin məqsədi ondan ibarətdir ki, o xaricdən başıboşları götürüb-gətirib o hərbi zonuya, bunların da başına orada bir iş gələndə bunlar vahşivən qaldırsınlar, o ölkələri cəlb eləsinlər bura ki, bax görürsünüz sizin də vətəndaş. Erməni tülkülüyünün, erməni bizliyinin, Azərbaycanın Xarici İşlər Nazirliyi çox əla bəyanat verdi və bütün ölkələrə bildirdi ki, ora gələn jurnalistlər Azərbaycanda akreditasiya olmadan, qeydiyyatın keçmədən gələn jurnalistlərin həyatı üçün biz zəmanət vermirik. Rəsmən, bu müharibə bir daha Azərbaycanın deməzdim, hansı ölkələrin haqqın yanında olduğunu,
hansı ölkələrin terror yanında olduğunu çox gözəl göstərdi, çox aydın göstərdi. Misal üçün, gəlin açıq şəkildə etiraf edək. Xatırlayırsınızsə, Ermənistan ərazisinə yəni hərbi silahların, Rusiya hərbi silahlarının cənab prezident də dedi. Bəli. Hardan keçdi, hansı zamandan keçdi. Bizim belə deyək də müsəlman qonşumuz olan yanına bizə qardaş keçdi. Bəli. O nə qədər gizlətsə də ki, İran Azərbaycanın yanındadır, İran Azərbaycanda aşkar şəkildə çəkildi, informasiya da verildi ki, ki sizin torpağınızdan keçirib bu Azərbaycanlıları ölümünə susamış, canına, həyatına susamış. Silah sənin ölkəndən keçirir. Sən hansı ədalətdən danışırsan mənə, hansı haqdan danışırsan mənə? Şükürlər olsun ki, həmin ərazi artıq azad olunubdur. Bəli. Bizim sərhədçilər qalanır orada. Xudafərin körpüsü orada alındı. Cənab prezident o gün qəşə bir söz işlətdi. Biz Rusiya vasitəsilə hava xəttinə hansı xəttdən saat neçədə keçibdi? Humanitar yardım adı altında nələr aparmısınız? Həm bu bir şey nədir? Yerüstü yoldan harda keçirik? Biz olan hamısını elə eləməyin ki, hə? Biz nəyi belə eləyərik? Sandığa çıxarıq və s. Biz istəmirik. Bir daha biz deyirik. Bir daha biz bəyan eləyirik. Bizim işimiz haqq işidir. Bizim işimiz ədalət işidir. Bizim işimiz terrora qarşı mübarizə işidir. Bizim işimiz dünyaya sülh və azadlıq bəxş etmək işidir. Uşaqların gülmək, gülsün. Uşaqların üzünə gülüş gətirmək missiyasıdır bizim missiyamız. Bizim missiyamız uşaqları atalı, analı böyüməsi missiyasıdır. Biz heç kəsin yetim qalmasını istəmirik. Heç kəsin gözü yaşlı qalmasını istəmirik. Bizim informasiyamız, bizim fikirlərimiz, bizim tutduğumuz yol budur. Bizim tutduğumuz yol ədalət yoludur. Haqq yoludur. Və haqq yolunda gec-tez biz qalib gələcəyik. Mütləq qalib gələcəyik. Günü-gündən şükürlər olsun ki, Azərbaycan dövlətinin, Azərbaycan xalqının səsinə səs verən ölkələr artırlar. Bir də bir şey deyim, mən keçən dəfə də demişdim. Bilirsiniz, Rasim müəllim, həmişə hüquq gücə bağlı olur, güc hüquqa bağlı olmur. 90-cı illərin hadisələrində haqq, ədalət bizim tərəfimizdə, hüquq bizim tərəfimizdə. Gücümüz yox idi, bizi qüvvə yox idi müdafiə etsin, elədimi? İndi gücümüz var. Allaha şükür Azərbaycan iqtisadiyyatı günü-gündən güclənir, qüdrətlənib. Bəli. Azərbaycanın maddi imkanları kifayət qədər çoxdur. Azərbaycan kifayət qədər bugün saxladığı ordunu dolandırmağa, yedizdirməyə tam imkanı var, qüdrəti çatandır. Hətta bir şey deyim, siz bayaqlarım dediniz, biz hərbi obyektləri vururuq. Biz dinç yaşayışları vurmuruq. Amma mənfur düşmən nə qədərinə bizim o evləri dağıtsa, kilsələri dağıtsa, belə deyim, məscidlərimizə qəbsa, biz buradan deyirik, Azərbaycan dövləti o gücə, o qüdrətə malikdir ki, dağılmış torpaqlarını, kommunikasiya xətlərini tezliklə bərpa etmək gücünə də malikdir. Onu edəcəyik də inşallah pislik həmişə mənfur düşmənə qalacaq. Yəni bir daha eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan xalqına, onun belə deyim də sədaqətli mübariz rəhbərinə ki, açıq şəkildə çəkinmədən mübarizə aparır. Biz bir daha deyirəm, cənab prezident də dedi, biz sülhdən qaçmırıq. Biz bugün də sülh tərəfdarıyıq. Bugün də sol arxasında oturmağa razıyıq. Bir şərtlə oturacaq. Qeyd şərtsiz. Erməni heç bir şərt qoymayacaq bizim qarşımızda. Şərti biz diktə eləyəcəyik. Bizsə konkret, əgər ölmək istəmirsinizsə, əgər yaşamaq istəyirsinizsə, salamat qalmaq istəyirsinizsə, gəlməyin bura. Yox, sizin dövlətiniz, sizin hökumətiniz sizi bilərəkdən ölümə göndərib dala qayıtmağa qoymursa, biz sizə ikinci çıxış yolu verdik. Aha. Bax, ikinci şans yolu verdik, həyat yolu verdik. Aha. Atın silahı, kesin bizim tərəfə. Narahat olmayın, biz sizin həyatınıza təminat veririk. Cenevrə konvensiyasına uyğun şəkildə biz insanpərvər xalqıq, biz sizə təminat veririk. Biz sizin həyatınıza təminat veririk, ölməyəsiniz. Atın silahınızı, bayraq qaldırın, keçin, əsir olun bizə. Biz sizi öldürməyəcəyik. Amma silah işlədərsinizsə, silah işlədərsinizsə yerinizdə. Bu təkcə Azərbaycanın qaydası deyil. Bütün dünyada qayda belədir. Elə deyilmi? Yadınızdadır da 2016-da idi, səhv eləməmsə. İspaniyada, Avropa İttifaqı, yadınızdadır da İspaniyanın tərkibində Kataloniya müstəqillik istədi. Niyə vermədiniz onu da? Hə? Bəs
Azərbaycanın da ərazi bütövlüyü var. Bilirsiniz, da. Bilirsiniz Rasiməm. Bugün Azərbaycana millətlərin azadlığı, nə bilim, belə deyim də, haqq ədalət dərsi keçən ölkələrə xatırlatmaq istəyərdik. Mən bircə Fransaya xatırlatmaq istəyirəm. Amma tarixi bilənlər gözəl bilir. Hı. Açın, baxın tarixi. Siz Fransa, Afrikada nələr etmədiniz? Cəzairdə, bəli. Nələr etmədiniz? Bəli. Siz Latin Amerikasında nələr etmədiniz? Siz bugün, bir daha deyirik, siz bizim üçün insanlıq dərsi keçirsiniz, sülh dərsi keçirsiniz. Yaxşı, özünüz əməllər. Yaxşı, Xocalı faciəsini niyə görmürsünüz? Hı. Niyə? Şuşada, Kərgicahanda, nə bilim, Ağdamda, Füzuldə, Zəngilanda, qışın qış günündə, eləmi, yayın hissində, körpə uşaqlı qucağında, ana qucağında körpə uşaqla, əx yalın qaçanda niyə görmədiniz siz onları? Niyə 27 ildə Azərbaycan haqq səsini, niyə qulaqlarınıza pambıq tıxadınız, eşitmədiniz, gözləriniz kör oldu, görmədiniz? İndi hesablaşırsınız bizlə. Düzdür. Tamam. Niyə hesablaşırlar Rasim mən? Niyə? Gücümüz var, ordumuz güclüdür. Gördünüz mü? Şükürlər olsun, güclü ordumuz var. Aysa, deməli, hüquq harada hüquq olur? Güc olan yerdə. Güc olan. Güc olmayan yerdə hüquq olur. Təşəkkür edirik. Sağ olun. İlqar müəllim, minnətdaram. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın. Allah ordumuzu qorusun. Amin.